bence hayır alayımdan yolsuz maşından 15 kilo neşeb 100 tane ev yok götürdüm geldim 10 tanesini bana vermişim. Bana 2 tane indi çıxan qaranın üstüne 1 tane dünənki qaradan koydum elə də 3 tane qara. Ha, ikisini birinin üstünə qoyubsan, birini də birinin üstünə qoyubsan, o yadımda da. Altısını da birinci gün qoymuşuq, bu 9 dənə. Kola demiş, ha? Bunun imkan varsa birinə atdır da. O biri malların hanı, o biri malları da bir şəkilincə. Biraz nəşə vermişəm. Nəşə istəyir, nəşə ver ondan sonra. Olmadı, mənə de vurum. Onu həməşə əldə saxla. O malı gərək oradan çıxardıb satardım mən.